Məktəbdə qabyan işi var yoldaşlar, amma qeyd edim ki, təkcə məktəbdə olmur qabyan işi, başqa yerlərdə də olur, misal üçün oteldə də olur. Deməli, mən məktəbdə olan qabyan işindən bəhs etmək istəyirəm. Bu, amma bildiyiniz məktəblərdən deyil də, yəni bu dövlətin olan o məktəblərindən deyil, fərqli bir məktəbdir. Gəlin ondan sizə bəhs edeyim. Deməli, Easy Catering şirkətindədir. Elmlər filialı üzrədir. Avropa Azərbaycan Məktəbinin elmlər filialı üzrədir. Ünvan. Qadın olmalısınız. Həftə içi 5 gündür. Səhər saat 7-dən günorta 4-ə kimidir. Amma yəni oteldəkindən də bəhs edeyim sizə istəyirsə. Qeyd edim ki, oteldə özü səhv xatırlamıramsa bir-iki dənəsi olmalıdır ən azı. Misal üçün, Sheraton Bakı Inturistdə də var. Texniki təmizlikçi işçisinə ehtiyac var. Amma bu gecə növbəsi üçündür yoldaşlar. Belə bir variantlar da var. Bu işlərə və yaxud da digər işlərə müraciət etməkdə dəstək istəyirsinizsə, ümumiyyətlə iş tapmazda çətinlik çəkirsinizsə, onunla bağlı əlaqə vasitəsinə mesaj yaza bilərsiniz. Əlaqə vasitəsi profildə qeyd olunubdur. Siz bu videonu harada görürsünüzsə, orada kanala daxil olun, Toğrul Hacıbadlı kanala. Kanala daxil olduqdan sonra diqqət eləsəniz, profildə əlaqə vasitəsi var. Həmin əlaqə vasitəsinə mesaj yaza bilərsiniz yoldaşlar.